Müsavat Partiyası Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allahşükür Paşazadəni Azərbaycan Konstitusiyası və seçki məcəlləsini pozduğuna görə gələn həftə məhkəməyə verəcək. Bu barədə Müsavat Partiyasının başqanı Arif Acılı Turana bildirib. Onun sözlərinə görə partiyanın divanı məsələni müzakirə edib və bu barədə qərar qəbul edib. Azərbaycan Konstitusiyasına görə din dövlətdən ayrıdır. Din xadimləri siyasətlə məşğul ola bilməz. Qafqaz Müsəlmanları İdarəsinin sədri məscidlərin rəhbərlərinə xütbələr zamanı dindarları İlham Əliyevə səs verməyə çağırılması barədə göstəriş verib və buna nəzarət olunacağını deyib. Bununla o həm də seçki məcəlləsini pozub. Belə ki, seçkilərə hələ ki təbliğat kampaniyası başlamayıb, deyə Arif Azılı bildirdi.